Dəyərli izləyicilərim, bu gün sizlər üçün Binə qəsəbəsində 218 nömrəli məktəbin 200 metrliyində sizlər üçün əşyalı və əşyasız bir ev satışa çıxardırıq. Dəyərli izləyicilərimiz, əşyalı 65 min, əşyasız 60 min. Əşyalı deyəndə bir dənə elektrik avadanlıqları çıxacaq, qalanı qalacaq. Bax gördüyünüz kimi həyətdən rahatlıqla 2 dənə maşın daxil ola bilər. İndi girək evin içi ilə də sizi tanış eləyim. Baxın dəyərli müştərilər, evin böyük tərəfinə, hər bir tərəfinə keçməyə yer var. Ehtiyat su çəni, kombisi, bax gördüyünüz kimi hər şey yerli yerində. Ev demək olar ki, 24 saat kamera nəzarətindədir. Krosna antenası, evin raşotkaları, podvalına giriş. Dəyərli müştərilərimiz, bir sözlə möhtəşəm. Evin kvadratı hardasa 120 kvadrat olar. Onu 55 ver. Ya Allah, başlayırıq evin içinə. Bax gördüyünüz kimi gözəl, qəşəng. Dəyərli müştərilərimiz, həqiqətən gözəl bir evdir, həqiqətən. Qonaq otağı. Bir dənə mətbəxin böyüklüyünə baxın, dəyərli müştərilər. Bir dənə görün. Görün nətər böyük bir mətbəxdir. Bu bir yataq otağı, sanuzel, sanitar qovşağını da göstərim. Sonra ikinci yataq otağı. Belə dəyərli müştərilərimiz. Baxın dəyərli müştərilərimiz, bu da ikinci yataq otağı. Gördüyünüz kimi ev kvadratı çox böyükdür. Qiymət əşyalı 65 min, əşyasız 60 min. Ancaq elektrik avadanlıqları çıxar. Dəyərli müştərilər, səhifədə nömrə var. Zəng edin, əlavə məlumat verək.